bir yanlış anlaşılma baş verib deməli Rusiya tərəfində. Məhz Rusiyanın Tver şəhərində Ukrayna bayraqlı hərbi maşınların ortaya çıxması sakinlərin böyük marağına səbəb olub. Hadisədən bərk qorxuya düşən Tverlilər əvvəlcə bunun işğal olduğunu zənn ediblər, lakin sonra da məlum olub ki, əslində bu Ukrayna müharibəsi ilə bağlı çəkilən musiqiçi filmindən bir səhnə imiş. Xəbərdə qeyd olunur ki, musiqiçi Rusiya-Ukrayna müharibəsindən bəhs eləyən ilk film olacaq. Gəlin baxaq. Это что это такое происходит-то у нас, ребята? Ничего личного, конечно. Это, может быть, кому-то покажется какой-то провокацией, но у меня немножко ощущение сюрреализма какое-то.